Azərbaycan dövlət qurumlarının nümayəndələri üçün sərhəd nəzarəti məntəqələrində səyahətçilərin profillərinin yaradılması və şəxsiyyətin müəyyənləşdirilməsi üzrə 3 günlük seminara start verilib. Avropa İttifaqının maliyyələşdirdiyi mobil azı layihəsinin ümumi məqsədi miqrasiya sahəsində dövlət siyasətinin hazırlanması və həyata keçirilməsi üçün Azərbaycan hökumətinin potensialının artılmasına xüsusi diqqət yetirməklə yerdəyişmə üzrə tərəfdaşlığın icrasını dəstəkləməkdir. Avropa İttifaqı ilə müştərək həyata keçirilən yerdəyişmə üzrə potensialların artırılması Mobilize layihəsi çərçivəsində bu təlimdə bir çox məsələlər müzakirə olunur. İnsan alveri, qaçaqmalçılıq, bunlara qarşı mübarizə, sənədlərin saxtalaşdırılması, sərhəd buraxılış məntəqələrində səyahətçilərin kimliyinin müəyyən edilməsi, peşə bacarıqlarının artırılması çox mühüm məsələlərdir. Hesab edirəm ki, bu əməkdaşlıq çox faydalıdır. İlk məqsəd Avropa İttifaqı ilə Azərbaycan arasında əməkdaşlığı inkişaf etdirməkdir. İkinci məqsəd isə qloballaşan dünyada artan təhlükəsizlik məsələlərini birgə səylərlə idarə etməyə nail olmaqdır. Risklərin qarşısını almaq üçün bu çox vacibdir. Layihə çərçivəsində beynəlxalq ekspertlər səyahətçilərin yerləşdirilməsi mövzusunda Dövlət Sərhəd Xidməti və Miqrasiya Xidməti nümayəndələrinə xüsusi təlim keçəcəklər. İnteraktiv sessiyanın nəticəsi sərhəd idarəçiliyinə cavabdeh dövlət orqanlarının potensiallarının gücləndirilməsi, səyahətçilərin profillərinin yaradılması sahəsində milli qurumlar arası və beynəlxalq əməkdaşlığın təkmilləşdirilməsi və sonrakı fəaliyyətlər üçün tövsiyələr siyahısı olacaq. Layihə 36 aylıqdır. Biz üçüncü komponenti həyata keçiririk. Başlıca məqsəd səyahətçilərin profillərinin yaradılması sahəsində Dövlət Sərhəd Xidməti və Miqrasiya Xidməti əməkdaşlarının bacarıqlarının artırılmasıdır. Bu, 3 günlük proqramdır. Bu tədbirlə bizim işimiz bitmir. Beynəlxalq Miqrasiya Siyasəti Mərkəzinin əsas məqsədi Azərbaycan hökumətinə bu sahədə kömək etməkdir. Mayın 14-ü, 15-də Bakıda daha böyük konfrans keçiriləcək. Yerdəyişmə üzrə Avropa İttifaqı ilə sazişə imza atmış dövlətlərin nümayəndələri də Bakıya gələcəklər. Davamlı layihələrdə təcrübə mübadiləsi də nəzərdə tutulur. Bu il Dövlət Sərhəd Xidməti və Miqrasiya Xidmətinin əməkdaşları üçün Polşa və Slovakiyaya təcrübə izamiyyətləri də planlaşdırılır. Yaqut Abdıqızı, Fərəh Sabirqızı, CBC.